Salam Yaşamağın bu dəfəki qonağı həkim-kosmetoloq Zülfiyə Qasımov olacaq. Bir toxunuşla əməliyyatsız burun korreksiyası haqqında danışacağam. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Dəyərli izləyicilərimiz, biz proqramımızın artıq ikinci hissəsinə başladıq. Xoş gəldiniz bu dəqiqədən etibarən bizi izləyirsinizsə. Beləliklə, əməliyyat olunmadan burun korreksiyasını etmək mümkündür və nəticədə sanki əməliyyat olunmuş burun effekti yaradırlar. Bax, bu möcüzəvi həkimlər necə edirlər? Bir toxunuşda artıq xarici görkəmimizdə həqiqətən də gözə görüləcək qədər bir dəyişiklik baş verir. Bütün bunlar haqqında dəyərli həkim kosmetoloqumuz Zülfiyə Qasımova danışacaq. Gəlin Zülfiyə xanım, xoş gəldiniz. Necəsiniz? Tanışdığıma çox şad oldum. Necəsiniz? Buyurun, zəhmət olmaz. Əyləşin, indicə bərabər izlədik anonslarımızı və əslində burun korreksiyası haqqında çox eşitmişdik. Daha doğrusu, əməliyyat uğursuz olunduqdan sonra artıq müəyyən korreksiyalar olunur ki, o əyriliklər, o boşluqlar aradan qaldırılsın. Amma əməliyyat olmaqdan çəkinən, qorxu hissi yaşayan və bir toxunuşla sanki əməliyyat olunmuş burun sahibi olmaq istəyənlər, bax, bu söhbətimizi qaçırmayın. Zülfiyə xanım indi öz sirlərini bizə açıqlayacaq. Hər kəsi salamlayıram. İnşallah ki, bu verişimizdə yararlı olar insanlara. İnşallah. Mənə maraqlıdır. Hər halda kişilər də artıq burun korreksiyalarına gəlib müraciət edirlər, elə deyilmi? Demək olar ki, əməliyyatdan qorxanların çoxu kişilərdir. Aha. Çox maraqlıdır ki, pasientlərin çoxu kişilər təşkil edir. Hı-hı. Bu şəkildə göstərdiyimiz kimi də bu kişi burunudur. Hə, görürüm. Pasientimiz kişidir. Bu əməliyyat olunan burun, xeyr, yoxsa? Xeyr, əməliyyat olunmamışdır. Bax, mən göstərim sizə. Gördüyümüz. Amma həqiqətən nə nəticə mükəmmələndi Zülfiyə xanım? Donqar çox böyük idi, doğru, burun ucu çox aşağı idi, hı-hı, burun qanadlarında asimetri, əyriliyi var idi. Biz onu vizual olaraq düzəltmişik. Çox narahat olurdu ki, burnun böyüyəcəkmi? Aha. Ən çox verilən suallardan biri odur. Doktor, burnun böyüyəcəkmi bu doğudan sonra? Amma həqiqətən dəli izləyəcəm, bir diqqət yetirin monitora, çox xahiş edəcəm, yenidən iri planda onu göstərək. Öncəki və sonraki, burada donqarlığı da görürük, o boşluğu da görürük və digər artıq sanki həqiqətən də bir plastik bir əməliyyat keçirilmiş bir burundur və çox da ideal bir burundur. Hətta, yəni bilməsəydim ki, bu kişi xeylağıdır, deyərdim ki, yəqin ki, qadın üçün ideal bir burundur. Doğrudan da mükəmməl. Və bir də bilirsiniz necə? Bir çoxları düşünür ki, bu dolğu ilə ki, burunları şəkilləndirdiyi halda sanki incə deyil də bu dolğular kənarlara yayıla bilər, daha çox şişman, ondan sonra daha çox belə kobud burunlar alına bilər kimi belə bir fikirlər düşünülür. Pasientlər gələn zaman verdikləri birinci sual, ağrılıdırmı və böyüyəcəkmi? Burnum daha böyükmü olacaq? Hı-hı. Deyirik ki, yox, xeyr, olmayacaq. Əksinə olaraq, burun vizual olaraq kiçilir. Hı-hı. Çünki əyriliyi götürdüyü zaman burun kiçilmə baş verir. Hı-hı. Görüntü olaraq kiçilir, düzləşir. Növbəti slaydımız varsa, keçək növbəti slayda. Biz bugün əməliyyat olunmadan burun korreksiyasından danışırıq. Bir toxunuşla həqiqətən əməliyyat olunmuş burun effektini yaradır bizim dəyərli həkim kosmetoloqumuz Zülfiyə xanım. Və burada da... Aha, burada nə? Bu burunda mən göstərmək istəyirəm ki, bu xanımda problem nədə idi? Onda idi ki, bu hissəsində, burnun çökəkli hissəsində çox çökəkli idi burada və onu qaşqabaqlı göstərdi, sanki xanım əsəbidir. Biz onu doldurmaqla və donqar var idi, kiçicik də olsa donqar var idi. Burun ucu da sallaq idi, görürsünüz burada sallaqlıq var, burada isə yoxdur. Biz onu dikləşdirilmişik, yəni ki, lifting effekti vermişik bu buruna da. Neyiniz Zülfiyə xanım? Ora bilirəm ki, bu uç nöqtəyə bir iynə vurursunuz, yeri gəlmişkən o iynə də ağrılı deyil. Onu xüsusi keyləşdirici ilə keyləşdirirsiniz. Bəli, 10 haqda danışacağım biraz sonra. Aha. Sizə. Bu təbii fillərlə, gellə olunur və botoksla olunur. Hı-hı. Burun liftingi, burun ucunun qalxmasında botoks bizə kömək edir. Botoksun biraz köməkliyi olur, amma ümumiyyətlə burunu forma şəkilləndirmək üçün gellə, təbii gellə, Aprilian Forte-dən istifadə edirik, qatı mayədən. Çünki başqa dodaq, yanaq dolğularında istifadə elədiyimizi burun dolğusunda istifadə edə bilmərik. Aha. Niyə? Çünki qatı olmalıdır, iki fazalı filler olmalıdır. Bu yüzdən eyni filleri istifadə eləmək olmaz, daha qatı olmalıdır. O müdaxilədən sonra burun tərəffüs yollarına hər hansı bir maneçilik törədə bilərmə? Heç bir problem yaranmır. Hı-hı. Biz sadəcə görüntünü düzəldirik. Çünki bu təbii fillirdirsə, ona bir maye şəkli, qatı bir maye, elə deyilmi? Dəri altına yer edirsiniz. Aha. Və orası sonra yayılmaz mı tutaq? Yox. Yox, mümkün deyil. Biz onu nöqtələrini dəqiq seçirik.
O yüzden de elə bir problem olunmur. Nə vaxt oluna bilər? O vaxt oluna bilər ki, nöqtələri düzgün seçməzsək, damara düşərsək, biz həkim olaraq damarların yerini, venoz qanın yerini hamısını dəqiq bilirik. O yüzden de belə bir problem yaşamırıq, mümkün deyil. Professional səviyyədə yanaşanda elə bir problem yaşamırıq heç vaxt. Ona görə bax, bu kosmetoloji müdaxilələri etdikdə, dəyərli izləyicilərimiz, həkim kosmetoloqa müraciət etmək lazımdır. Çünki üzdə keçirilən bir çox sinirləri ən əsası həkim bilir, hansı nöqtədən daxil olmaq lazımdır, hansı nahiyə bu inyeksiyanı vurmaq lazımdır. Çünki kosmetoloq ola bilsin ki, bir təcrübə keçir, bir kurs keçir. Amma üz sinirlərimizin yerlərini, o nöqtələrini bilə bilməz. Bunun üçün insanlar gedir 6-7 ilini sərf edir ki, insan anatomiyasını bilsin, elə deyil mi? Növbəti slaydımıza keçək. Biz bugün burun korreksiyasından danışırıq və bir çox bizə müraciət olunan məsələlərdən biri də budur ki, biz qorxuruq əməliyyatdan, əməliyyat olunmadan burun korreksiyasını etmək mümkündür, mümkündür gördüyünüz kimi. Və burada nəinki qadınlar, artıq kişilər də müraciət eləyə bilər. Həqiqətən də effekti çox gözəldir. Sadəcə olaraq, doğru həkimi seçəriksə əgər, bu xanımda nə var idi? Bu xanımda müəyyən prosedurlar olmur, tək burun korreksiyasından söhbət gedmir. Amma ki, bunu niyə görə seçmişəm? Çünki bu burunda problem çoxdur. Burada niyə? Çənənin çökəklik avalı da mı var, yoxsa mənə gəlir? Siz düzgün vurguladınız. Xanımda çənə batıqlığı var idi. Aha. Və bizim skula dediyimiz yanağın arxa hissəsi, şimin üzəri batıq şəkildə idi. O yüzden de bu xanımın üzü düşkün, məyus ifadədə idi. İki toxunuşla biz onu aradan qaldırmışıq. Bu, burunu seçməkdə səbəbim odur ki, burunda problem çoxdur. Donqar böyüdür, burunda uzunluq çoxdur. Burun qanadlarında asimetriya var, burada çökəklik var. Yəni, bu cür burunları düzəltmək əməliyyatsız mümkündür. Ona görə bunu seçmişəm ki, cofa deyirlər ki, doktor, balaca burunlarda nisbətən az əyrilik olan burunları düzəldə bilirsə, böyükləri yəqin ki, əməliyyat deyirəm. Xeyr, əlbəttə ki, böyük burunlar, uzun burunlar, donqarı böyük olan, asimetriyası olan burunları düzəltmək mümkündür və nəticəmiz daha gözəl olur. Həmin pasiyentlər daha çox dəyişilirlər. Çox maraqlıdır. Çox dəyişilirlər. Həddən artıq bir toxunuşla qeyd elədiyim kimi, şəkilləri belə rahat çəkirlər. Deyir, doktor, bəs biz yandan profildən şəkil çəkə bilmirik. Ona görə yaxınlaşırlar və nəticəsi çox gözəl olur. Yeri gəlmiş ki, bütün burunlara bunu etmək mümkündür mü? Əslində, biraz öncə söylədiniz, sadəcə o effektini necə əldə eləyə bilərik? Xeyr, niyə? Çünki burunlar eyni deyil. Enli uzun burun var, enli qısa burun var, uzun nazik burun var. Afrikan dediyimiz burun var ki, burunun yanları çox böyük olur. Biz onları heç nə eləyə bilmərik. Asimetriyanı düzəldə bilərik. Sadəcə burun forması necədirsə, biz ona bir başqa cür prosedur eləyə bilmərik. Biz onu çox ona görə də ilk öncə yazılsalar belə pasiyentlərlə konsultasiya olunmalıdır, baxılmalıdır. Sorğu-sual edirik. Onun əks göstərişləri də vardır. Bəzi xəstələrə olmaz. Kimlərə olmaz? Onkoloji xəstələrə olmaz. Aybaşı vaxtı prosedur eləmək olmaz. Bəzi respirator xəstəliklər var ki, onlarda eləmək olmaz. Hamiləlik dövrü olmaz. Amma bəzi onkoloji xəstələr var ki, çox eləmək istəyirlər, həkim əməliyyatı icazə vermir. O zaman onlar, hansı hallarda olar? Həkimlə əlaqə saxlayaraq, həkimi razılıq verməlidir. Nə üçün burada problem nə ola bilər? Çünki bu təbii fildir. Böyümə faktoru ola bilər. Onlara müəyyən prosedurlar var ki, geldi, dodaq korreksiyası da onlar ona olmaz. Burun korreksiyası, dodaq korreksiyası olmaz. Bəs ona görə. İlin fəslinin önəmi varmı? Yayda, yazda, yox. Fəslinin önəmi yoxdur. Önəm daşımır. Bir prosedurdan artıq bu işləm bitirmi? Yoxsa tutaq ki, bir dəfə elədiniz, deyirsiniz ki, hə tamamlanmayıb bizim prosedur, növbəti dəfə bir dəfə də gəlirsən, daha artıq işləmlərimiz bitəcək. Bunu belə açıqlaya bilərəm ki, demək olar ki, bir dəfə kifayətdir. Sadəcə bəzi burunlar var ki, bayaq vurğuladığım kimi, burunlar eyni deyil, şəkilləri eyni deyil, problemlər eyni deyil. Birində donqar böyüdü, birində uzunluq var, birində dəri sallanması var. Müxtəlif olduğu üçün hamısını eyni şey demək mümkün olmur. Bəzi hallarda korreksiyaya ehtiyac olur. O da həmən sonra olunmur, bir neçə ay sonra. Elədiyimiz prosedur yerinə oturandan sonra eləmək mümkündür. Və o zaman qalıcılıq uzanır. Hətta korreksiyanı belə bəlli bir vaxtdan sonra etmək lazımdır, deyilmi? Həmən vaxtda olmaz. Olmaz, yox.
heç cür eləyə bilmərik. Pasiyent istəsə belə eləyə bilməli. Qayda qanunlar var bunun da. Düzgün olmalıdır. Nə üçün? O zaman nə ola bilər? Çünki bunun özü 15 günə oturur. Gel oturma var. Geri sümü üzərində tuzdurmaq lazımdır. O oturur. Qızartılıq, göyərti az ola bilər. Bəzi pasiyentlərdə olmur, bəzilərində olur. İlk öncədən deyirik ki, olacaq. Sonra deyirlər, niyə oldu? Vəxtdəki niyə olmadı? Niyə olmadı? İlk öncədən biz bunu vurğulayırıq ki, problem yaşamayaq. Çünki dəri tipləri hər kəsdə fərqlidir. Bəli. Ola da bilir, olmaya da bilir dəri tipindən asılıdır. Şişkinlik ola bilər. Şişkinlik siz qırağını heç kəs hiss etmir. Sadəcə özü yüngül şişkinlik hiss edir. O da normaldır, çünki iynə ilə proseduru həyata keçirdiyimizə görə və burun sümü üzərində olduğuna görə olmalıdır. Cüzi, ağırlı prosedur deyil. Prosedurdan öncə konsultasiya zamanında biz dediyimiz kimi ağrı, çox həyəcanlanırlar ki, ağrı olacaqmı, çox ağrıyır, qorxuruq. Ağrı olmur. Ağrı o insanlarda olur ki, çox həssaslılar. Hər şey həssaslıq var, qorxu var. Bəli. Elədikdən sonra hamısı, bəli, bütün pasiyentlərin dediyi bir şey, bəs ağrıyacaqdır. İlk öncədən biraz deyirəm ağrıyacaq ki, özün hazır hiss etsin buna, qorxmasın. Belə, bu cür olur. Biz bugün burun korreksiyasından danışırıq. Bir toxunuşla əməliyyat olmadan ideal buruna sahib olmaq mümkündür. Burada cins fərqliyi yoxdur, yəni kişilər də müraciət eləyə bilər. Və bəzən əməliyyatdan sonra, uğursuz əməliyyatların nəticəsindən sonra burun çökür, burunda donqarlıq olur, burun ucu sallanır. Bunlara da müdaxilə eləyə bilirsiniz, eləmi? Əlbəttə ki, rinoplastika əməliyyatı uğursuz keçmiş. Pasiyentlər yaxınlaşır. Biz istəyirik. Çünki bəzi burun əməliyyatlarından sonra deformasiya baş verir. Ayılma olur. Pasiyent yaxşı qulluq eləmir. Həkimin dediklərini əməl eləmir və yaxud əməliyyat uğursuz keçirdi. Dərisi qalın olduğundan və s. səbəblər vardır buna. Biz ona eləyə bilərik. Sadəcə bir il gözləməlidir. Bir il. Əməliyyatdan sonra bir il tamam olmalıdır. Çünki niyə? Əməliyyat olunmuş burun eləmək daha çətindir. Bunu belə açıqlayayım ki, bilirik ki, məsəl üçün, burun sümüyü yerləşməsi haradadır? Qığırdaq harada yerləşib, damarlar harada yerləşib. Əməliyyatdan sonra bunlar dəyişilir. Yerləri dəyişilir. Bəli, yerlər dəyişilir. Çünki biz həkim onun formasını vermək üçün sümüyü sındırır və s. Düzəlişlər etdiyinə görə biz çətin olur bizə. Ona görə bir il gözləmək lazımdır. Onun üçün daha öncədən bir hazırlıq olunurmu? Tutaq ki, bir film çəkirsin, bir baxsın ki, hara girməlidir, nə etməlidir. Çünki belə baxanda doğru vuruladınız əslində. Yəni, əməliyyat olunmayan burunu hər halda bilirsiniz ki, damarlar harada keçir, həssas olan nöqtələr haradan. Amma əməliyyat olunduqdan sonra bir müdaxilə var, elə deyilmi? O daha çətin olur, amma bir ildən sonra necə ki, əməliyyatsız burunu eləyirik, onu da elə eləyirik. Təbii ki, ilk öncə buruna baxırıq. Suallarımızı veririk, konsultasiya edirik. Buna sadəcə vizual olaraq baxırsınız. Bəli, baxırıq. Əgər burun hər şey yerindədirsə, baxırıq da indi. Damarlar falan onun zaten yerində olur, onlara həkimlər heç nə eləmir. Sümük və qığırdaq məsələsi var ki, onun da ki, bir yerinə oturur zaten. Bugün proqramımızın qonağı həkim kosmetoloq Zülfiyə Qasımovadır. Və biz bugün burun korreksiyalarından danışıq, dəyərli izləyicilərimiz. Əməliyyat olunmadan bir toxunuşla ideal buruna sahib ola bilirik sən demə. Görürsünüz ki, tip necə inkişaf olunub. Qısa bir sürətimiz olacaq, daha sonra söhbətimizi davam etdirəcəyik. Zülfiyə xanımı öz iş yerində görüntülədi. Gördüyünüz kimi, pasiyentin üzərində müəyyən artıq işləmlər görülürdü. Bu xanım əməliyyat olunubmu, yoxsa? Olunmamışdı. Olunmadan sadəcə burun korreksiyasını etmək istəyirdi. Aha, sanki öncədən baxırsınız və aynanı da pasiyentin əlinə verirlər ki, yəni bir izləsin, Əlbəttə. Baxsın ki, hansı tərəfdə necə effekt olacaq və xüsusi bir qələmlə o yerləri işarələyirsiniz. Hətta monitorda da görürük bunu və
hər halda siz daha yaxşı bilirsiniz ki, hansı nöqtədən iynə vasitəsilə daxil olub, hansı effekti əldə edəcəksiniz, elə deyilmi? Yeri gəlmişkən, tutaq ki, bax, bu proses bitdi, pasiyent getdi evə, hansı bir qulluğa ehtiyac var mı? Əlbəttə var, əlbəttə var. Duzlu, çox şirin yemək olmaz bir neçə gün ərzində. Niyə? Allergik reaksiyalar verməsin deyə. Adətən bu hallarla qarşılaşmırıq. Yenə də biz deyirik ki, bilsinlər. Bəli, 2 həftə ərzində üz üstə yatmaq olmaz. Əslində, bir problem yaşamırıq, amma ki, yayılma olmasın deyə bu hissələrə. Çökmə olmasın deyə üz üstə yatmağı məsləhət görmürük. Bir də ki, gündə bir dəqiqə olmaqla masaj eləməlidir. Bizim dediyimiz qaydada bir uzun bir çətin bir şey deyil. Sadəcə burdan tutur, yanlardan aşağı doğru burun ucunu qaldırır. Sadəcə bu şəkildə yuxarıdan aşağıya doğru yavaş-yavaş üzərindən deyil, yanlardan tutaraq. O zaman burun qanadlarını aşağı salmış olur mu? Yox, qaldırır bunu. Hə, qaldırırıq. Qaldırır. Bir dəqiqə kifayətdir. Duş qəbul edə bilirik mi? Bir gün ərzində olmaz, sonra olar. İki həftə salariyaya getmək, saunaya getmək olmaz. Olmaz, yəni isti dəyməsin ki, əriməsin. Bəli, çünki həmən vurulur bu. İki həftə oturandan sonra gedə bilər, müxtəlif prosedurlar elətdirə bilər. Kosmetikadan istifadə edə bilirik mi? İlk bir gün ərzində olmaz, sonra olar, mümkündür, bəli. Bu, bizə bir önəm daşımır. Sadəcə, ilk gün olmaz, niyə? Biz orada iğnə vururuq, yerləri qalır, sağalmır. Bir gün ərzində heç olmaz sağalsın, bağlansın ki, bir problem yaşamayaq. Başqa bir əks göstərişi yoxdur. Sadəcə, düzgün qaydada qulluq eləmək lazımdır. İki həftə ərzində üz-üstə yatmaq olmaz, masaj eləməlidir və allergi reaksiya olmasın deyə duzlu şirin yeməməlidir. Söhbət burun korreksiyasından gedir. Dəyərli izləyicilərimiz, burada iki məsələ var. Əməliyyat olunmadan burun korreksiyasını etmək olar ki, effekti də bir çoxlarında sanki əməliyyat olunmuş kimi alınır və bəzən uğursuz əməliyyatların nəticəsində burun çökürsə, donqarlığı qalırsa, burun ucunda bir dəyişik deformasiya varsa, onu düzəltmək mümkündür. Bugün kosmetologiyada da gördüyünüz kimi həqiqətən də böyük bir möcüzələrə imza atır. Amma yetər ki, həkim təcrübəli olsun. Valla, mən bir balaca qorxuram, ehtiyat edirəm bu məsələlərlə bağlı. Çünki yəni bu bizim simamızdır, elə deyilmi? Hər bir insanın siması onun vizit kartıdır. Və gedib göz çıxardı, qaş düzəldən yerdə gedib gözümüzü çıxartmamaq şərti ilə ilk növbədə düşünürəm ki, hər bir həkimin, həkim kosmetoloğun özünün bir səhifəsi var, elə deyilmi? Öncəki, sonraki görüntüləri var. Bəli. Bir araşdırın, bir soruşun, pasiyentlərin rəylərini oxuyun ki, bunlar da çox önəmlidir. Çünki burun elə bir məsələdir ki, onsuz da əgər içində bir narahatçılıq hissi varsa və artıq pasiyent əməliyyat olunmaq istəyirsə və qorxursa, yəni korreksiyanda burada müdaxiləsi çox önəmlidir və inandırım sizi ki, mən şəxsən elə insanları tanıyıram ki, həqiqətən də burun korreksiyalarını etdirib və çox maraqlıdır ki, ideal buruna sahib olublar. Sanki əməliyyat olunmuş kimi görünür. Çox incə, belə bir barca hətta burun ucunu belə yüngülvari qaldırırlar və bu qalıcılıq nə qədər davam olunur? Deməli, bu qalıcılıq davam edir bir il. Bir il? Bir il. Amma müəyyən məsələlər var burada. Nə deməkdir? 6 aydan sonra pasiyent korreksiyaya gələrsə, ildə bir dəfə də korreksiya olunarsa, 3-4 dəfədən sonra ömürlüyü qalır. Aa, nə maraqlı. Niyə? Çünki sümü üzərində gel daha gec sovrulur. O yüzdən də qalıcılıq uzun müddətli olur. Bir neçə il, deyərdim ki, bir 10 il istifadə eləməsə, yenə korreksiyaya gəlməsə belə ehtiyac qalmır. Orada necə eləmişik, elə də qalır. Hətta bu uğursuz əməliyyatın nəticəsində çökən burunlara da mı aiddir? Bəli. Burada Zülfiyyə xanım bir məsələ var. Burun uclarını, axı onlar xüsusi qığırdaqları düzəldirlər də, elə deyilmi ki, burun şəkli qəşəng qalsın, iti qalsın və yaxud da ki, qalxan varə olsun, elə deyilmi? Bəs həmin nahiyə iğnəni vurarkən zədələnmə baş vermirmi orada? Yox, yerlərini dəqiq bilmək lazımdır. Biz sadəcə burunu toxunmaqla bilirik. Bilmək olur ki, qığırdağın yeri haradadır və iğnəni vuran, iğnəni, məsəl üçün, burunu əyridib də, bura çıxıb, baxan kimi zatən bilinir, siz də bilə bilərsiniz, baxan kimi görünür.
Sadəcə biri dediyim kimi olmalıdır ki, biz o əməliyyatdan sonra bir il keçməlidir ki, biz korreksiyanı eləyə bilək. Hətta bir il yarım, çünki yenə də söyləyirik də, yəni əməliyyatdan sonra hər bir insan fərd olaraq onun orqanizmi də özünə məxsusdur. Kimdə kimsə tutaq ki, bir ildə artıq burun tam öz şəklini alır, kimdəsə il yarım çəkir, kimdəsə 8 ay keçir və bu şişliklik tam oturmalıdır ki, son nəticədə görəsiniz ki, hə, burunun şəkli necə oldu. Bəli, düz deyirsiniz. Sonradan Allah qorusun, yəni bir burunda çürümə, nə bilim, başqa bir fəsadlar ola bilməzmi? Təbii ki, əgər işlətdiyimiz geli düzgün seçmişiksə, mən bayaqda vurğuladığım kimi qatı geldirsə, orijinal məhsuldursa... Biz onu necə seçə bilərik? Yəni, markanın adını çəkməyin. Bəli. Sadə, bax, tutaq ki, mən gəldim, deyirəm ki, Zülfiyyə xanım, mən istəyirəm ki, siz mənim burnuma bir şəkilləndirəsiniz. Bəli. Hansı geldən istifadə edəcəksiniz? Sujetdə də göründüyü kimi, mən pasiyentə qablaşdırmanı göstərirəm. Aha. Onu o qablaşdırma mənə nə qədər məlumat verəcək? Açıram. Aha. İçində sertifikatı var, barkodu var. Bu orijinal olmayan məhsul. Bəli. Var. Onun saxtası ola bilərmi? Yox. Yox. Ola bilməz. Çünki içərisində 2 dənə olur. Biri verilir pasiyentə, biri qalır həkimin özündə. Ki, sizə nə vurmuşuq? Aha. İçindəki qalaqranması. 2 dənə olur. Sertifikatını təqdim edirik, baxır. Çünki orijinal mal bilinir də, üstü necədir, orijinaldır. Qablaşdırmasından pasiyent həmin o görür. Kağızı və yaxud da ki, sənədi, yaxud da ki, o qalaqramanı özündə saxlayır, eləmi? Mən təqdim edirəm ki, qalsın, sizə nə vurulub, bilin sizə nə vurulub. Məlum məsələdir ki, bəzi aldatmalar, bəzi müəyyən səbəblər olur. O yüzdən də həm özümüzü suğurtalayırıq, həm də pasiyentin ürəyi rahat olsun. Rahat olmaq istəyir ki, mən istəyirəm ki, bilin mənə nə vurulur. Əlbəttə. Mən aldanılmaq istəmirəm. O yüzden de istəsə belə, istəməsə belə çıxardı veririk. Sufiyyə xanım, burada markaların belə deyək də fərqliliyi önəmlidirmi? Və tutaq ki, mən bu il gəldim, etdim, bir 6 aydan sonra korreksiyaya gələcəm. Başqa sizdə bir qeydiyyat olunur mu? Tutaq ki, mən unuda bilərəm, o qalaqramanı itirə bilərəm. Bəli. Biz nə bilərik ki, mənim tutaq ki, burnuma hansı işləmlər olub və hansı fillerdən istifadə olunur? Bəli, qeyd olunur. Gələn pasientlərə, korreksiya olunmuş pasientlərə hamısının adının yanında bunu qeyd edirik. Nə istifadə olunub, nə qədər istifadə olunub. Çünki zaman keçir, yadımızda qalmır. Hər gün neçə pasient qəbul edirik. Doğru. O yüzden yadda qalmır. Bəli. Amma ki, desəniz ki, gəlir ki, pasient ki, mən falan markadan istəyirəm, eləmək problem deyil. Bəli, edirik. Amma düzgün seçməklə, təbii ki, dodaq dolusu elədiyimiz... O da çox vacibdirmi? Eyni fillirdən, yəni eyni markanın, eyni tərkibi olandan istifadə olunur. Nəticədə bir çox fillirlər var. Amma, misal üçün, markası fərqli ola bilər. Yox, seçim düzgün olmalıdır. Nə? Qatılığı. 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 Onun tərkibi, qatılığı burun üçün seçilməlidir. Dodaq üçün elədiyimizi burun eləyə bilməli. Çünki yüngüldür. Aha. Yüngülü isə sümü üzərində tuzdurmaq olmaz. O yayıla bilər. O nə qədər qatı olsa, o qədər çox uzun müddət qalacaq. O qədər gözəl görünəcək. Aha, bəli. Anladım. Bu cür. Və yeri gəlmişkən, madam ki, həkim kosmetoloqsunuz və bayaq bir neçə slaytlara baxanda burada üzün avalının dəyişilməsində də müəyyən işləmlər görürsünüz. Tutaq ki, gəlmişəm həm burnu etməyə, eyni zamanda üzümün avalını da dəyişə bilərəmmi? Əlbəttə, eyni zamanda bir neçə prosedur eləmək mümkündür. Təbii ki, pasientlə danışırıq, konsultasiya edirik, nə lazımdır. Məsəl üçün, pasient deyir ki, mən yanaq istəyirəm, mənim üzüm çox məyus ifadəsi var. Bax, bu xanımın, xanımdır da, hə? Bu xanımda çox məyus ifadəsi var idi. Mən qalxım göstərim. Şişkinliyi var. Məyusluq ifadəsi var idi xanımda. Yaşı az olmağına baxmayaraq, üzü sanki düşmüşdü. Burada xanımda problem nədə idi? Çənənin batığı idi. Burada profesyonel çəkiş olmadığına görə tam düşmüyüb. Bəli, çənə arxadaydı, çənə arxadaydı və burada batıq var idi. Bir də ki, xanım bu yanaq hissəsində batıq var. Bu batıq var. Biz onu doldurmaqla iki toxunuş eləmişik. Bura bir neçə dənə filler istifadə olunmayıb. Çox az fillerlə toxunuş eləmişik. Və çənənin, batmış çənənin önə çıxartmışıq. Və bunun nəticəsində xanımda elə bir gözəl ifadə yaranır. Qadın, bu xanıma belə yanağına bir lifting effekti eləmiş, vermək ola bilərmi? Eləmişik. Bu şəkildə yoxdur. İnşallah gələn növbəti dəfə verişdə, növbəti verilişdə gətirərəm. Xanımda bizim simi üzərində, skula dediyimiz yerdə simi üzərində bir dolğu, qısacıq, balaca bir dolğu eləmişik. Və xanımın üzü çox düşük şəkildə idi. Onun o qədər dəyişib. Əslində burada bir balaca fərq var, hiss edirəm. Sanki öncəki orijinal üzündə
Diş şişkinliyi var, aha, yanaq çöküntüsü var, bəli, çənəsizliyin, yəni belə deyək də, çənənin arxa tərəfə, aha, meyilli olduğunu düzdür, da görsənirdi. Burada nə işləmir? Burada desəm burun işləmir. Burada burun korreksiyasıdır xanımda. Xanımda burun korreksiyasında donqarı var, gördüyünüz kimi. Çox maraqlıdır. Burada sanki bir burnun həcmi də kiçilib. Vizual olaraq kiçilir. Aha. Zaten kiçilir. Mükəmməldir. Bəli, əməliyyatda almış nəticəni alırıq. Aha. Heç bu da həm donqarlıq götürülüb, həm donqarlıq, o boşluq doldurulub və burun ucu bir balaca dikləşdirilib. Lifting olunub, bəli. Mükəmmel. Burun ucu çox aşağı idi, sallanırdı bura. Bax, bu lifting eləmişik. Burunun ucunu siz botoksla qaldırırsınız? Yox, botoks 15 gün ərzində, 5 gün, 5-15 gün ərzində özünü göstərir. Sadəcə burada gel olunub, botoks da eləmişik, 15 gündə bir az da qalxacaq. Bu görüntüdən qalxıb. Xanım burnu 1 milli qalxıb. Yeri gəlmişkən bu proses bitdikdən sonra həmən dəyişilirmi? Həmən, həmən. Elədiyimiz zaman dəyişilir həmən. Prosedurdan əvvəl başqa cür, prosedurdan 5 dəqiqə sonra güzgü verir, xanım özünü tanımır. Kişi, xanım fərq etmir, pasiyent özünü tanımır, deyir, necə dəyişildim mən, sanki əməliyyat olmuş kimi. Bəzi pasiyentlərim var, deyir, həkim mənə səs atın, mən ətrafıma deyim ki, bu əməliyyat olmamışam, mən burun korreksiyası, sadəcə dolğu ilə olunub, inanmırlar, hətta o dərəcə ki, inanmırlar. Uğurlu burunlar adətən doğrudur, belə bir effekti yaradıb. Bir də birisi əsas məsələ, önəmlisi nədir? Yaxın çevrəsi, tanışları, yəni o simanı tanıyan insanlar deyir ki, başa düşmürəm, sənin üzündə nəsə bir dəyişikliyi var, amma nə dəyişib onu tuta bilmirəm. Bəli. Bax, bu o deməkdir ki, deməli uğurlu nəticədir. Biz bugün burun korreksiyasından danışırıq. Həkim kosmetoloq Zülfiyə xanım bizimlə bərabərdir. Biz bugün əməliyyat olunmadan burunu şəkilləndirə bilirikmi? Bilirik. Gördüyünüz kimi biraz öncə slaytlarda göstərdik sizə və bununla yanaşı üzün avalını dəyişmək imkanımız var. Yanaqlarda kimin ki yanaqları yoxdur, belə deyək də, yanaqlara əlavə edə bilirik, lifting effektini verə bilirik, dodaqların həcmini böyüdə bilirik, qaşların, nə bilim, qaldıra bilirik. Qaldıra bilirik, Allah Allah. Yəni, bugün hər bir şey mövcuddur da, mümkündür kosmetologiyada. Burun haqqında sujetimizdə gördük, bunun haqqında bitirmək istəyirəm. Niyə deyərdim burun korreksiyasına gəlsinlər xanımlar? Onları çağırıram ki, gəlsinlər. Çünki əməliyyatdan qorxanlar, maddi imkanı buna izin verməyənlər, gözəlləşmək istəyənlər bir toxunuşla, qısa müddətdə, ağrısız, kəsiksiz, buyurub şəxs nömrələrlə əlaqə saxlayıb burun korreksiyasına gələ bilərlər. Eyni zamanda da yanaq dolğusu, dodaq asimetriyası, əyrilik, anadan gəlmə əyriliklər. Bəzi insanlar da deyir ki, bir üzüm başqa cürdür, bir üzüm başqa cürdür. Niyə? Çox vaxt eyni üzəyi tərəfə yatdıqlarına görə əyrilik olur. Biz onu dolğu vasitəsi ilə korreksiya edirik qısa müddətdə. 15 dəqiqə ərzində bu onların problemindən onları azad edirik. Ağrısız, kəsiksiz, izsiz. Məncə çox gözəl nəticələrimiz var. Nə gözəl. Təşəkkürümüz edirəm Zülfiyə xanım gəldiyiniz üçün. Biz bugün proqramımızın ikinci hissəsində burun korreksiyasından danışdıq. Əməliyyatdan qorxursunuzsa buyurub müraciət edə bilərsiniz.